Salamlar və sayğılar Quzeyli, Güneyli, bütöv Azərbaycanlılar. Mən Pınar Şakir, Qadınca verilişində yenə siz əzizlərin qarşısındayam. Əziz izləyicilər, bu gün Qadıncada sözün əsl mənasında zirvələrə yüksəlmiş bir qadınla birlikdə olacağıq. O təkcə fiziki olaraq dünyanın ən yüksək zirvəsinə, Everest zirvəsinə qalxmayıb, həm də Azərbaycanlı qadınların iradəsini, cəsarətini və əzmini bu yüksəkliklərə daşıyıbdır. Bugünkü qonağımız Azərbaycan tarixində Everest zirvəsinə çıxan ilk qadın dağcı olaraq yalnızca bir rekora imza atmayıb. O yüzlərlə qadının içindəki zirvəyə doğru yol istəyini də oyadıbdır. Bu verilişdə onun yalnızca dağlarla yox, özü ilə apardığı səssiz və güclü mübarizədən, qadın olaraq dağcılıq dünyasında iz qoymaqdan və bu sahədəki vizyonundan danışacağıq. Odur ki, arxayın oturun, bu güclü hekayəni birlikdə dinləyək. Bəlkə də bu söhbət sizin də içinizdəki Everestin yol xəritəsini çəkəcəkdir. Onun üçün ilk öncə dəyərli qonağımızı sizə tanıtdırmaq istəyirəm. Dəyərli alpinist xanım Elmira Aslanova. Xoş gördük sizi Elmira xanım. Tamam, çok sağ olun. Sizə görə çox sağ olun. Dəyərli Elmira xanım, sizi dağlara bağlayan nə oldu? Necə oldu ki, dağcılıqla məşğul olmaya qərar verdiniz? Əslində mən dağlara 7 il bundan qabaq getməyə başladım. Ondan qabaq belə çox marağım da yox idi. Yəni dağlara gedim. Sadəcə mən Tibetə getdim, ondan qabaq Nepala və elə oldu ki, mən trekkinqa getdim və Himalaya dağları gördüm. O qədər xoşuma gəldi ki, mən başa düşdüm ki, yəni mən indi həyatımda dağlar həmişə olacaq. Mən belə turlara həmişə gedəcəm. Amma mənim ən birinci dağlara çıxmağım çox çətin oldu. Yəni mən 5400 metrəyə çıxdım və o qədər çətin idi ki, mən özümə dedim ki, mən bir dəfə bura gəlmərəm də. Yəni o qədər çətin idi. Amma düşəndən sonra başa düşdüm ki, yox da bu dağların gücünü mən hiss eləmək istəyirəm. Bu gözəlliyi mən həmişə görmək istəyirəm. Ona görə ondan sonra mən demək olar ki, hər il dağlara başladım getməyə. Belə oldu. Elmira xanım, dağcılıq sizi kişisel olaraq necə dəyişdirdi, necə etkilədi? Mən sadəcə başa düşdüm ki, adam dağlarda daha təmiz olur, daha elə bir ki, özünü eşidir. Elə olur ki, məsəl üçün həyatımızda nəsə bir suallar var. Nə kitabda tapa bilmirik, nə kimdənsə soruşa bilmirik. Amma dağlara gedəndə adam elə bir ki, özü-özünlə danışır. Tək bilmirəm, ya dağlarla, ya Allahla qalır. Elə bir ki, bu sualların cavabını tapa bilir. Və dağlar mənə göstərdi, necə adam güclü ola bilər və mən başa düşdüm ki, hərdən biz özümüz də bilmirik içimizdə nə qədər güc var. Məsəl üçün, məndə hərdən belə bir şey olub ki, mən gedirəm, artıq gücüm yoxdur, deyirəm ki, ay Allah, mən uca gedə bilmirəm. Sonra görürəm ki, yox, yenə hardansa güc gəlir. Sonra ona gedirsən. Sonra mən başa düşdüm ki, əslində dağ necə bizim həyatımızda elə də dağlar. Hərdən sənə elə gəlir ki, sən artıq gedə bilmirsən. Sonra yavaş-yavaş balaca addımlarla sən gedib məqsəd və zirvəyə çata bilirsən. Mən sonra başa düşdüm ki, həyatda da eyni şeydir. Yəni necə dağlarda elədir həyatda. Elmira xanım, biz bilirik ki, siz ilk Azərbaycanlı qadınsınız ki, Everest dağına yüksəlibsiniz. Bu bağlamda necə hazırlandınız Everest dağına çıxmaq üçün? Hansı zorluqlarla qarşılaşdınız? Əslində, belə yüksək dağlara, öz Everestə getmək üçün əsas fiziki hazırlaşmaq lazımdır. Sonra psixoloji, bir də pulun olmalıdır. Yəni fiziki mən deyərəm ki, o qədər də çətin deyil. Yəni mən dağlara getmək üçün artıq başladım idmanla məşğul olmağa, qaçmağa, yəni kardio olmalı idi.
Psixoloji da məndə belə bir hazırlıq var idi. O da demək olar ki, mən sadəcə bilirdim ki, mən çox istəyirəm ora getməyə. Məncə yəni demək olar ki, fiziki hardasa 60% olmalıdır. Amma bu mental, psixoloji hazırlıq hardasa 60%. O da səndən asılıdır ki, sən doğrudan ora getmək istəyirsən ya yox. Yəni sənin doğrudan dəqiq cavabın var ki, sən ora nəyə görə gedirsən. Dəqiq cavab yoxdursa, məncə adam ora çatmaz. Çünki məsəl üçün o ekspedisiya 45 günün ərzində çıxırsan zirvəyə. O günlərin ərzində sən neçə dəfə özündən soruşursan ki, mən burada nə edirəm? Yəni soyuqdur, çətindir. Gecələr çıxıb belə dağlara dırmaşırsan, deyirsən ki, mən doğrudan bu lazımdır. Mən doğrudan bunu istəyirəm. Və mən neçə dəfə görmüşəm ki, məsəl üçün adam fiziki güclüdür, amma elə bir ki, psixoloji, yəni belə bəs deyil də, ona bilmir nəyə görə gedir ora. Ona görə yolun yarısından dönür. Və Everestə hazırlamaq üçün bir də əlbəttə pul lazımdır. O da mən getməmiş qabaq çalışdım sponsor tapım. Çünki mənim pulum yox idi. Çünki bu ekspedisiya çox bahalıdır. Mən axtardım və neçə ay demək olar ki, hər gün harasa yazırdım, axtarırdım, amma elə də tapa bilmədim. Sonra mənim qardaşım Eldar dedi ki, Elmira, mən görürəm sən nə qədər getmək istəyirsən, mən də sənin kimi istəyirəm ki, sən gedəsən. Çünki indi düzdür, o qədər də pul yoxdur, amma pul biz sonra qazanarıq. Amma o ki, sən doğrudan istəyirsən, getməsən sonra peşman olacaqsan. Və çox sağ olsun, mənə kömək elədi və mən gedə bildim. Yəni, ən əsas odur ki, psixoloji hazır olasan, fiziki əlbəttə və əlbəttə pul lazımdır. Çünki belə yüksək dağlara getmək üçün yəni, pul lazımdır. Bahalı ekspedisiyadır. Nə gözəl ki, sizin qardaşınız sizə həm maddi, həm mənəvi dəstək olubdur və siz eləyə bilibsiniz ki, bir ilki başarasınız və digər qadınlara, digər dağcı qadınlara da örnək olasınız. Elmira xanım, digər qadınları, dağcı qadınları bu qonuda eğitmək üçün, bir rəhbər olmaq üçün planınız varmı? Mən, bilirsiniz necə, məndə əslində sadəcə bir mentor kimi mən istəyərdim qadınlara belə bir dəstək verim. Yəni, sadəcə dağlara görə yox. Çünki mən, məsəl üçün, Everestdən qayıtmışdım və neçə dənə qızlar mənə Instagrama yazdılar ki, biz artıq özümüzə inanırıq ki, biz də çox şey eləyə bilərik. Mən başa düşürəm ki, hər adamın öz Everesti var, hər adamın öz məqsədi, öz arzuları var. Amma çox vaxt bizə elə gəlir ki, yox, bu mümkün deyil, bu alınmaz, ya mən buna çata bilmərəm. Ya biz ayrı adamlara baxırıq ki, bunda alındı, məndə çətin alınsın. Və mən əslində biz indi bir dənə rejissor var, Arzu Urşan. O elə bir ki, bir dənə kino çəkdi. Yəni mənim həyatımda mən necə Everestə getdim, həyatım necə olub və İlman Nəziri bizə dəstək oldular. Və mayda indi o kino premyer olacaq və mən inanıram ki, məsəl üçün o kino böyük bir motivasiya kimi olacaq. Çünki məsəl üçün o rejissor deyir ki, o kinonu montaj eləyəndə elə bil ki, 3 nəfər o kinonu gördülər və bir qız getdi, bir tura yazıldı, bir oğlan getdi, marafona qoşuldu. Yəni belə bir motivasiya kimi olur. Çünki bizə həmişə elə gəlir ki, nəsə biz istəyirik, amma yəni bu çətindir, ya kimsə deyib ki, bu ola bilməz. Və biz çox vaxt bizə elə gəlir ki, yox, mən heç problemiyim, yəni məndə alınmaz. Ona görə mən çatdırmaq istəyirəm ki, əslində məndə alındısa, sizdə də alınar. Düzdür, hər adamın öz Everesti var. Mən demirəm ki, hər qız Everestə getməlidir. Amma həyatımızda elə şeylər var ki, bizə elə gəlir ki, yox, gücümüz çatmır. Amma əslində gücümüz çatır. Çünki biz özümüz də heç yarı qədər də bilmirik. İçimizdə nə potensialımız var, nə gücümüz var. Mən yəni dağlara görə bunu başa düşdüm və gördüm. Çünki Elmira xanım, buyurun. Çünki mən əslində məsəl üçün mən dağlara 7 il bundan qabaq getməyə başladım. Heç bir fiziki istedadım yoxdur. Elə adamlar var ki, məsəl üçün onlar güclüdürlər.
Yəni həyatdan, ya dağlara yaxşı gedirlər. Yəni mən məsəl üçün məktəbdə oxuyanda, ya universitetdə oxuyanda mən deyirdim ki, mən idmana getmək istəyirdim və atam, qardaşlarım deyirdilər ki, yox, sən idmana getmirsən də, məktəbə və evə qayıdırsan. Yəni amma baxmayaq ki, məndə belə bir şey olub ki, yəni heç bir fiziki istedadım yoxdur, idmanla məşğul olmamışam, amma yəni mən istədim Everestə gedim və yəni 3 ilin ərzində mən ora çatdım. Plan qurdum, yəni idmanla məşğul oldum. Yəni yavaş mən o məqsədə çatdım. Ona görə mən başa düşürəm ki, hər bir məqsədə çatmaq olur. Elmirə xanım, bireysel və teknik hazırlığın yanı sıra siz dediniz ki, psikolojik dayanıqlıq da bu konuda çox önəmlidir. Sizin o süreçdəki psikolojik durumunuzla ilgili danışın bizə lütfən. Məndə bilirsiniz necə, hərdən məndə 2 dəfə belə bir şey oldu ekspedisiya ərzində. Birinci dəfə ən çətin. Birinci dəfə mən base kampa çatanda, ana kampa mən xəstələndim. Qızdırmam oldu, qulaqlarım ağrıdı və hamı bilir ki, belə yüksəkdə yəni xəstə olmaq çox pisdir, çünki adam çox pis sağalır, çox çətindir sağalmaq. Və mən bu vəziyyətdə elə bil ki, daha yüksək kamplara qalxanda mənim üçün o qədər çətin idi. Mən hərdən fikirləşirdim ki, ay Allah, bu hələ ekspedisiyanın əvvəlidir. Mən necə zirvəyə çata biləcəm? Və hərdən fikirləşirdim ki, bəlkə mən yəni geri dönüm, bəlkə mən heç çatmayacağam. Amma sonra mən fikirləşirdim ki, yəni bu yolu mən özüm seçmişəm. Ona görə mən bilirdim ki, bu Everestdir. Mən bilirdim ki, burada çətin olacaq. Ona görə mən bunu qəbul etməliyəm. Düzdür, çox dualar eləmişəm. Hərdən mənə elə gəlirdi ki, yox da mən çatmayacağam ora. Amma elə bir ki, içimdən elə bir güc gəlirdi ki, mən özümdən soruşurdum ki, Elmirə, sən bu yolu istəyirsən, hə istəyirəm. Deməli getməlisən. Sən özün seçmisən. Yəni heç kim səni məcbur eləmir. Sən yəni geri dönə də bilərsən. Amma sən bu yolu seçmisənsə, onda getməlisən. Birinci bu olub, ən çətin belə. Bir də elə bir ki, zirvəyə çatmışdım. Sonra biz elə bir ki, zirvədən sonra düşürdük və mən çox belə yavaş, asta gedirdim. Çünki artıq sevinmişdim ki, zirvəyə çatmışam. Və sonra elə oldu ki, mənim köməkçim elə bir ki, biraz qabağa getdi. Və mən elə bir ki, onu itirdim. Və sonra baxdım, gördüm ki, məndə oksigen elə bir ki, az qalıb. İndi qutaracaq. Özdə mən başa düşdüm ki, yanımda heç kim yoxdur. Və belə bir qorxu gəldi. Canıma ki, ay Allah, mən burada ölə bilərəm. Yəni heç kim yanımda yoxdur, oksigenim də qutarır. Onda da elə bil ki, belə bir his gəldi ki, yox, mən burada ölə bilmərəm. Çünki Allah mənə kömək eləyir. Elə bir ki, bu yolun davamı var. Yəni mən ancaq bu zirvəyə çatmaq deyil. Yəni bunun davamı olmalıdır. Yəni mən burada ölə bilmərəm. Və belə bir güc gəldi ki, mən hər şey yaxşı olacaq. Mən o köməkçimə çatdım, o mənə kömək elədi, yəni oksigen verdi və hər şey yaxşı oldu. 2 dənə belə bir moment oldu ki, mən doğrudan başa düşdüm ki, mən özümə elə bir ki, bu güc verirəm. Mən özümlə danışıram və başa düşürəm ki, yəni heç kim mənə indi kömək elə bilməz. Ancaq mən özümə kömək elə bilərəm. Çox doğrudur. Elmirə xanım, Everest zirvəsinə çatdığınız zaman, ulaşdığınız zaman 8848 metrə yüksəkliyə vardığınız zaman nə hiss etdiniz? Mən bilirsiniz, mən zirvəyə çatandan sonra mən hələ belə ürəkdən sevinə bilmirdim. Çünki əslində hər bir alpinist bilir ki, zirvəyə çatdın yaxşıdır, amma hələ düşmək də var. Və çox vaxt elə olur ki, adamlar zirvədən düşəndə ya nəsə olur, ya ölürlər. Ona görə mən elə bir ki, sevindim ki, mən zirvəyə çatdım. Sonra biraz oturdum, çünki mən həmişə fikirləşirdim ki, ay Allah, zirvəyə çatasan, tez sonra düşmək, yəni heç başa düşməyəsən, sən hardasan ki, sən dünyanın zirvəsinə çatmısan. Ona görə mən hardasa 10-15 dəqiqə sadəcə orada oturdum, hiss etdim ki, mən Everestdəyəm, mən çatmışam.
Sonra yavaş-yavaş düşəndə artıq bu elə bil ki, mən başladım başa düşməyə ki, mən nə etdim, mən hara çatdım. Yəni sevməyə yavaş-yavaş başladım. Amma bu hiss elə bil ki, yavaş-yavaş gəlirdi. Mən hardasa 2 həftə keçmişdi, mən artıq Azərbaycandaydım. Onda mən yadımdadır ki, mən başa düşdüm ki, doğrudan mən nə etdim, mən hara getdim. Yəni elə o vaxt mən doğrudan sevindim. Elmirə xanım, o zirvədə özünüzü və Azərbaycan qadınlarını necə təmsil etdiniz? Mən əslində mən bilirdim ki, məsəl üçün mən zirvədə olanda, düşəndə mən başa düşürdüm ki, o ki mən deyirəm ki, bu zirvəyə çatmağın davamı olacaq. Mən bilirdim ki, çox qadınlar üçün bu böyük bir motivasiya olacaq. Mən başa düşdüm ki, çünki bilirsiniz necə, mən Ukraynada böyümüşəm və orada elə bir ki, qadınlar dağlara çox gedir və həmişə deyirlər ki, Ukraynanın qadınları çox güclüdür. Mən bilirəm ki, əslində Azərbaycanın qadınları da çox güclüdür, ola bilər ki, daha da güclüdür. Amma bizdə o qədər də şans yoxdur, o qədər də qadınlar özlərinə inanmırlar və mən inanıram ki, məsəl üçün o ki mən Everestə çıxdım, çox qadınlar üçün bir motivasiya olacaq ki, yəni onlar da çox şey eləyə bilərlər. Onlardan da çox şey asılıdır. Everest mənə göstərdi ki, doğrudan bizdən çox şey asılıdır. Yəni biz öz həyatımızı yarada bilərik. Balaca addımlarla yarada bilərik. Ona görə ümid edirəm ki, çox qadınlar üçün bu böyük bir motivasiya olar. Elmirə xanım, orada dalğalanan Azərbaycan bayrağı təkcə ölkəmizi deyil, eyni zamanda Azərbaycan qadınını da orada təmsil edir. Bu sorumluluğu siz öz üzərinizdə daşıyır mıydınız? Hə, mən hiss edirdim ki, yəni məsəl üçün məndə indi bir neçə dənə qadınlar var Bakıda. Bilirəm ki, onlar da mənə dedilər ki, sən ora getdin, çıxdın, bizim üçün o qədər motivasiya oldu ki, biz indi bilir ki, biz də həyatımızı ayrı cür quracaq. Və məsəl üçün indi bir neçə dənə qızlar bilirəm ki, onlar da Everestə getdilər Azərbaycandan. Ümid edirəm ki, hər şey yaxşı olacaq, sağ-salamat. Və görürəm ki, artıq dəyişiklik var. Çünki məsəl üçün bir neçə dənə qız deyiblər ki, bizim üçün belə şeylər bizə elə gəlir ki, mümkünsüzdür. Yəni sən göstərdin ki, yəni bu mümkündür. Çünki mən heç vaxt demirəm ki, mən belə xüsusiyəm ya super arvadım, qızam. Yəni mən navarad göstərmək istəyirəm ki, mən necə ayrı qadınlar, mən də elə. Yəni mən belə şeyləri eləyə bilirəmsə, yəni ayrı qadınlar da bunu eləyə bilərlər. Elmirə xanım, sizcə qadınların dağcılıqla ilgili ilgisini artırmaq üçün Azərbaycanda necə hansı türdən bir sosial və qurumsal dəstək proqramları yaradılmalıdır? Məncə belə bir qruplar olmalıdır, heç olmazsa. Mən demirəm ki, hamı yüksək dağlara getməlidir. Amma sadəcə məsəl üçün trekking, yəni bir yerdə getmək. Belə mən niyə dağları sevirəm və həmişə deyirəm ki, adamlar dağlara getsələr yaxşı olar. Çünki mən inanıram ki, dağlar adamı elə bir ki, yaxşı tərəfə dəyişdirir, çox şey göstərir. Və məncə adamlar daha yaxşı olurlar. Ona görə mən istərdim ki, məsəl üçün çox adamın o qədər də yüksək dağlara getmə imkanları yoxdur və kimsə qorxur. Amma sadəcə belə məsəl üçün Azərbaycanda çox belə dağlar var ki, hamı gedə bilər. Və məncə belə turlar olsa çox yaxşı olar ki, belə çox belə turlar olsun. Qızlar üçün, qadınlar üçün. Elmirə xanım, az öncə buna vurğuladınız ki, hər qadının özünün Everesti vardı. Sizin üçün bu tırmanış hansı içsəl dağların fəthi oldu? Mənim üçün əslində bu yol doğrudan hər adamın öz Everesti var.
Mənim üçün bu yol belə çox mənəvi bir yol oldu. O qədər mənə göstərdi, o qədər mən özümü tanıdım. Çünki hər bir yol sənə çox şey göstərir. Yəni biz zirvədə ancaq 10-15 dəqiqə oluruq. Amma o zirvəyə çatana qədər o qədər yol keçirik ki, yəni hərdən o yol zirvədən də daha vacibdir. Ona görə mən başa düşürəm ki, hər adamın öz Everesti var, amma Everestdən qabaq bu yol da var. Biz çox vaxt elə bir ki, bu yola qiymət vermirik, ayrı adamın yoluna baxırıq. Məncə ən vacib odur ki, biz hər adam öz yoluna hörmət etsin və başa düşsün ki, mənim fərqli bir yolum var. Mən bunu çox yaxşı Everestdə gördüm, çünki mən başa düşdüm ki, bizim bir yolumuz da olsa, bir belə, məsəl üçün biz Everestə gedəndə bizdə elə bil ki, hər qrupda hər adam üçün eyni gün idi, eyni hava, elə bil ki, eyni kəndirə bağlanmış idik, amma hər adam üçün fərqli bir yol oldu. Ona görə mən başa düşürəm ki, hər adamın öz yolu var. O Everestə çıxan hər adamın öz Everesti də var, o Everestə gedən öz yolu da var. Elmirə xanım, bu başarıdan sonra hansı alanlarda ilerləməyi düşündünüz? Bu yolu daha çox qadınla paylaşmağı heç planladınızmı? Mən əslində bölüşürəm, danışıram. Məsəl üçün kiməsə köməyə lazım olanda mənə tez-tez yazırlar, mən kömək eləyirəm. Hərdən elə oldu ki, kutkamı da verdim ki, bir də qız getsin dağlara. Yəni mən belə kömək eləməyə çox şadım. Amma məncə mən istəyərdim, məsəl üçün mən bir dənə də kitab yazdım. İndi elə bil ki, hələ tam hazır deyil, amma mən orada elə bir ki, çalışıram, bölüşüm ki, mən nə keçmişəm, necə olub və ümid edirəm ki, çox qadınlara bu kömək eləyəcək. Yəni dağlara da getməyə. Çünki məsəl üçün məndə də çox çətinlik olub. Məndə də elə olub ki, mən getmişəm, dağa çata bilməmişəm, zirvəyə çata bilməmişəm, çünki xəstələnmişəm. Və mənim üçün bu çox çətin olub, qəbul edə bilməmişəm. Mənə elə gəlmişdi ki, dünya dağılıb. Amma mən sonra başa düşdüm ki, belə şeylər də lazımdır. Hərdən zirvəyə çatmasan da, bu da elə bir ki, yolun yarısıdır. Bunu da qəbul eləmək lazımdır. Və mən çalışıram belə şeylərlə bölüşüm ki, yəni bir kömək kimi olsun. Elmirə xanım, gerçəkdən bugün proqramımızda bir dağ yeli əsdi, gözəl oldu. Danışıqlarınıza, söhbətlərinizə doyum olmaz. Proqramımızın sonuna yaxınlaşdıq. Artırmaq istədiyiniz sözünüz, söhbətiniz varsa buyurun. Mən istəyərdim, sadəcə deyim ki, mən inanıram ki, hər bir adam, hər bir qadın öz arzularına və məqsədinə çata bilər. Və ürəkdən arzu edirəm ki, hamı çatsın öz arzuna və sadəcə demək istəyirəm ki, hərdən bizə elə gəlir ki, nəsə çətindir, amma mən başa düşdüm ki, həyatda yəni çox şey bizdən asılıdır və hərdən bizə elə gəlir ki, biz o məqsədə çatmayacağıq, amma yavaş-yavaş balaca addımlarla həmişə çata bilərik. Yəni mən arzu edirəm ki, biz biraz dözümlü olaq və hər bir arzumuza çataq inşallah. Çox sağ olun. Sizi proqramımızda qonaqlamaq çox gözəl idi. Çox sağ olun. Bəzən zirvəyə aparan yol görünmür, amma içimizdə bir səs, bir çağırış bizi o yolun var olduğuna inandırır. Bugünkü qonağımız həmin yolu tapan və onu addım-addım gəzərək zirvəyə çatan bir qadın oldu. Elmirə xanım yalnız öz adını deyil, Azərbaycan qadınının adını da 8848 metrəlik bir hündürlüyə yazdı. Bu təkcə fiziki bir qələbə deyil, bu ruhun, iradənin və qadının gücü və zəfəridir. Bu söhbət bizə xatırlatdı ki, hər bir qadının öz Everesti var. Bunu dəyərli qonağımız vurğuladı. Onu harada da görməyindən asılı olmayaraq çatılması mümkündür. Yetər ki, inanaq və yola çıxaq.
Qadıncada bu gün bir zirvəni dinlədik. Bəlkə sabah danışacağımız zirvələr sizin zirvələriniz olsun. Çox sağ olun. Gələn görüşə qədər əsən qalınız. Hələlik.